Bir mesele bu yetimle bağlı, bu sabahıyla bağlı. Blogerler kimlerdi o kırsalar bilet, defter yığıp, defter ve pul yığanlar. Onların bir adı, familiyası var ki, onları biz bilet çıktığı deşiğe sokak. Ne bilmem, senin yakin ki haberin var, yoksa yok. Belə də maraqlanabilirsin. Ben Ukrayna'dan yegane kanun okuyorum ki, 12 binden Azerbaycanlı göndermişim Azerbaycan'a. 12 tane de bir cenaze göndermişim. Sen haradasan? Sen haradasan Roma? Londonda. Londonda. Bu şehrin de hazineyim. Ben Fransa'da yaşamışım ama hazırda da... Bilirim, ne bilirim. Sen kanunu uğru harada olubsan, sen harada mi növbət edibler? 2014'te. Ha, yaxşı görürsün. Sen uğruluğa sövmürdün, həmişə? Ben kulumu sövmüşüm, bəli. Hadi sen tutun. Ben de səsmeyin, Ulla Fethullahi koyu bura, sonra. Yok, kim koyu koysun? Yok, ben sen baş gör neye göre zengi edemişim. Neye göre zengi edemişim, özü uğru kimi təqdim edersin. Dene Roma. Roma'dır bari. Ha bildim, hemen Varavskoy'u geçer bilirim. Ya jurnalistim ama Varavskoy'u da bilirim. Sen uğru değilsin. Varavskoy'u geçer bilirsin. Galap yakışı. Sen arada uğru olursan. Özün ya nasıl bat seriyorsun? Sen uğrusan. Kork korktu. Öz adam kimi danıştı. Niye uğru kimi özü təqdim edersin? Yani uğru değilsin aksan. Sen kimsen, ben başa düşmedim. Ne zaman sen kimsen ki? Yok ya sen kimsen ki bana zengi edersin? Ne başa düşmedim? Sen kimsen, sen zengi edersin. Yine ben kanunu uğru, ne kim, Roma, ne bileyim ne, onlar kimdi, tutaq belə eləyək. Ne bileyim ya, bu ne yarı? Ben Məmməd Əliyəm, ya qəribli qardaş. Ben senin için uşaq uşaq değilim. Hayır, şunda qəribli. Ama ben sana... Kimlerdir? Ama sen kimsen ki benden onu soruşsan? Özde o formada soruşsan. Sen benden ne soruyorsun? Sen oğrusa. Yok diyorsun kanunu oğru Roma. Sen ağlın o biri jurnalistlere de gelir ki korktu payık oğru zengeleyip. Sen oğrusan ha. Sen orada oğru oldun. Ben seni oğru kim tanımdım. Sen Naxçıvan'da Şərurdan evlenip sen. Ben sana şu hürmet edeyim. Yani zengele dene Mehmet Ali. Yok tanıyorum da yani tanıyorum. Yoldaşı öldürdüler. Acıdım ona. Ha, pis oldum. Ondan bağlı yazı verdim. Yani pis mənada. Ha, mən vermişəm. Mən bir eşlisəm. Mən bir Azərbaycanlı qadın kimi onu acımışam, vermişəm. Yani başka şey deyil ki pis. Göndərərəm sənə. Göndərərəm. Roma gönlə deyirəm sənə. Eşlisəm. Sən maraqlansan bu şeylə. Çox düz eləyirsən. Eşlisən bir vətənpərvər kimi. Bayaqla mən pay. Sən jurnalistsən deyirsən Varaskoydan da maraqlanırsan. Yax sən üzül bu vaxta qədər xəbərin yoxdur ki Ukraynadan. Ay kardeş gör ne deyirəm sana, mən jurnalistim, kulayın ki, kanunu uğru Roma Şakinski'dir, eşitirsən. Mən de sana deyirəm ki, heç yani mən səni izləyirəm da mən prosesleri, yani sən uğru deyilsin. Hansı prosesi izləyirsən? Elə hamı. Onu koyaq qırağa da, onu koyaq qırağa. Bütün tarzlanan uğruların proqonu deyil, yani iştimaiyyata verilir. Kulun kardeşi Namik. Mənim yanımda kimisə söyləməsən, səndən xahiş edirəm, eşidirsən? Mən quluya da tərəf deyim, mən heç kimə tərəf deyiləm. Heç kimə tərəf deyiləm, mən sənə deyirəm ki, sənə... Bu iki versəm də eşitsən mən deyə, deyirsən ki, burdandır, frandır, şarur belə. İki versəm də dala durmadım, ona qədər deyəcəm. İndi gör nə deyirəm, da Roma, səni mən... Bəziləri o Naxçıvanlı seyir kimi, nə bizim o sədər əhli, nə bilim o Murat kimi çıxıb, hayvuy eləyib, sonra da üzür istib, poxuyub, böyük qardan... Qulaq az, gör nə deyirəm sənə, eşitsən, mən sənə bir dənə söz deyim. Mən qulaq az. Sən o yerin var, ey Naxçıvanlı. Bir dənə mən sənə fikrimi deyim da. Müşfik Mədətov var, ey Naxçıvanlı. Sən mənə nəsə söyüş elədin da. Yo, sən biraz qabaq nəsə, mən dedim, əb elə deyil. Nəmdən nəsə bir də asqarı bitindi bir söz. Deyirəm ki, sən mənə bir dənə fikrimi çatdırmağa imkan ver. Deyirəm, sənə yerin var, ey yerin. Müşfik Mədətov. Mən tanıyıram, ha. Müşfik rəisi. Bir adım varsa, denə qulu ilə səni 16'da... Sən bir dənə söz deyim. Bax məni tanıyırsan düzdür. Bax qulağım Məhəmməd Əli dadım. Sən tanımıram, yox. Ha tanımırsan tanı da qulağa. Ha tanı da qulağa. Yox tanı da mən səni tanı. Tarzan gəlibsən tanışlıq verim də sən. Mənim adım Məhəmməd Əlidir. Familiyam Qəriblidir. Özüm jurnalistəm. Amma həyatın gəlişindən, gedişindən hər tərəfli məlumatım var və həyatı da yəni bütün qalmaqalları ilə, keçmə-keçləri ilə kişi kimi yaşamışam. Başa düşdün nətər? Ha, hər şeydən də məlumatım var. Qulaq as. Sən mənə zəng edirsən. Azərbaycanlı yaxşı qulaq. Azərbaycanlı.
Ya Mehmet Garipli, Mehmet Ali Garipli. Sen bana gönder derim. Sen bana indi seninle maraqlandır. Bir tane dene. Seninle maraqlandır. Bir tane dene. Ondan sonra bu bir... Bir tane sana sual vereceğim. Bir tane sana sual vereceğim. Ondan sonra bir şey, ben maraqlandıracağım şey diyeceğim. Hadi ha. Bu çeşmeş değil seni. Bak bu boyda şeyler. Ha. Bazen sayt rehbersen de düzdür. Aha. Ne ölçüde baş veren rehberlikleri ölçədə baş yaxşı proseslərdə baş verir, tərbiyəli danış da. Biz söhüşlə danışmırıq ki, ölçədə olan neqativ. Mən qədər baxmıram birincisi, qulaq as. İkincisi də eşitsən mən deyər. Mən zəmin şey deyim. Mən ya kimdənsə dostluq edirəm axıra qədər, ya da düşmənçilik edirəm. Sən kimsən, haran, nəyəsən bilmirəm ki, mənlə belə yekəyicə danışsam. Mən kərruyam, nə bilim, Naxçıvanlıyam. Adil Əliyev verib Fransadan qomarmışıq biz. Qardaş, gör nə deyirəm, Esad, sənə deyirəm ki... Yoxa sənə də qul kimi qabağıma qoyum, belə qəhv eləyim, ha? Başa düşmədim, nə xox çəkəsən? Nədən başa düşmədim, səsimi yazırsan yaz, deyirəm sənə də qul kimi, belə göndərim cəhənnəmə. Kimi? Sən? Sən, sual verirəm sənə. Sənə mən sual verirəm, nə istəyirsən? Nə istəyirsən sən? Nə istəyirəm, dirim açıqlama vermişsən ki, şəhidin yasında. Aha, yavaş danış, ha. Yavaş danış, ha. Sən. Sabah zəhəliz.